2022-ci ilin icmal büdcəsinin gəlirləri 24 milyard 462.5 milyon manat təşkil edib ki, bu da proqnoza nisbətən 2 milyard 99.6 milyon manat və ya 9.4% çoxdur. Bu barədə Azərbaycan Respublikasının 2020-ci il dövlət və icmal büdcəsinin icrasına dair hesabatda məlumat verilib. 2020-ci ilin icmal büdcəsinin xərcləri 29 milyard 160.3 milyon manat olub ki, bu da 2019-cu illə müqayisədə 2 milyard 654.2 milyon manat və ya 10.0% çoxdur. İcmal büdcəsinin kəsiri 4 milyard 697.8 milyon manat təşkil edib ki, bu da proqnoza nisbətən 40.9% azdır.